Alo. Hoş gördük sizi, buyurun. Hoş gördük, buyurun. Ahmet ben salam. Hoş gördük, buyurun. Aa, ben koşu sayıda değilim belliyem. Hazı dergede sen, o derge ben de çeyrem geldim oya. Ben. Torpak vermez bir gençler. Ölmeğe ağzıyık. Torpak vermeğe yok. Lütfen sabahları. Bizim torpağımız elimizden bile kütlerle ne kadar da böyledik biz. Ben. Lütfen bir sabahları. Bir gençler. Ben. Çok teşekkürler. Demek ben de karşım budur ki. Qarabağın savaşında hamımız gedəcək, siz de gedəcəksiniz, biz de hamımız gedəcək. Hələlik sabahları, yəni pəncənbə günü saat 6-da Urmiyada Ətayilə imam. Bəli. Çox sağ olun. Çox... Oldu. Sabahları Ətayi və imam Urmiyada görüşürsüz inşallah. İndi isə WhatsApp-lara keçirik, sonra telefonlara qayıdacaq yenə də. WhatsApp-dan nömrə 3 Muğan. Alo. Buyurun Muğan. Alo. Salam Əhməd bəy, görürsünüz. Hoş gördük sizi. Hoş gördük. Əhməd bəy, mən də Parsavatdan Muğandan zəng atıram. Bəli. İstərdim deyim ki, əgər imkanı olsa Azərbaycan dövləti ilə bir sözlər aparasınız ki, bizə bir balaca kişi yolu verirlər buradan. İran hakimiyyəti qoymayacaq o getməyə heç. Bəli bizə Azərbaycan hakimiyyəti bizə elə pişik yolu Araz qırağından verə, azad boşluğa keçməyə. Biz, mən özüm olmuşam cəngidə, Ağdərədə də az olmuşam vəli. Bəli istəyirəm ürəyimdə o kinə qisas ki var, bu döyüşdə alamır kinə qisası. Onu alamamışam, az zaman olmuşam orada. Ona xatır ürəyimdə olan o kinə qisası erməyədən ala bilməmişəm. Siz fəqət bizə bizür eləyin, oradan bizə elə pişik yolu alın. Yeri gələndə yol açılacaq, narahat olmayın. Zamanı gələndə yol açılacaq. Əgər senancı, o biri şəhərdən dostlar da istəyələr o da keçməyə, gələrlər inşallah Parsabatdan biz özümüz yer verəcəyik, salacaq yola inşallah keçəcəyik yola tabaha. Heç nə rahat olun. O zaman gələndə... Bizə pişik bir arazi qorağından bizə bir pişik yolu versinlər. O zaman gələndə yol açılacaq, narahat olun. Hələlik, hələlik, sabah, yəni cümə axşamı... Ümidim var ki, fəqət o ürəyimizin kişiliyinəsini orada aça bilər ki, biz o erməlilərdən. Eləyəcək, elə, mənim də ürəyim olur, inanın. Amma sabahları... Mən olmuşam, Əhməd bəy, mən 12 gün zədə olmuşam Ağdərə döyüşündə, amma az olmuşam, ona xatır ürəyimdə doyunca kinə qisas qalıbdır. Qeyrətiz. Ona həmişə yanıram ki, az qalmışam, ürəyimdə şu kinə aça bilməmişəm. Ona xatır istəyirəm bu çoxlu zamanda orada olan o ürəyimin kinəsini qisasını öz o borcumu da torpağıma getirəm. Ay sağ ol, qeyrətinizə baş əyirəm, təşəkkür edirəm. Əhməd bəy, mən İran hakimiyyətinə köhnə ideolojiyə gedib, birdən 11 ay hesab edirəm, 11 ay, 12 ay vuruşmuşam. Yaxıcı 15 yaşımdan, 16 yaşımdan. Bəli. Amma deyirəm, daş düşdü mənim başıma, 12 gün getdim öz torpağıma, 12 gün vuruşmuşam. Ona xatır, o mənim ürəyimdə həmişə ləşə qalıb. İstəyirəm, inşallah bizə pişik yolu qoyarlar, mən gedəm o ürəyimin o kinəsini oradan götürəm. O ləkə oradan ürəyimdən silinə. Təşəkkürlər. Ümidim var fəqət. Sabahları Ərdəbildə Şəriəti meydanında, saat 6-da, Pəncişənbə günü saat 6, Ərdəbil Şəriəti meydanı. Buyurun, Salmastan eşidək. İndi WhatsApp-ı yenə də, hələ telefon almırıq. Qaydacaq telefonları. Salmas, buyurun. Sonra Urmiyadan eşidəcək. Salmas. Salam, Əhməd bəy dadaş. Xoş gördük sizi, buyurun lütfən. Salam, Əhməd bəy dadaş. Xoş gördük sizi, buyurun. Deyirəm, mən özüm, bir dənə ateş nişanam, 5 dənə həmləyə Əraq-ı İranda şirkət eləmişəm. Bəh. Bəli. Televizyondan qulaq asmayın. Elə amadə gəlirəm özümü. Bəli. Getməyə hazırsınız. Çox sağ olun, təşəkkür eləyirəm. Salmastan. Bir də bunu deyirəm. Bəli. Bir dənə Mocriyi, Mocriyi Sədasima, bir dənə keçək qələti ki, eləyibdir. Bir dənə deyib ki, Qarabağ, Qarabağ Ərmənin işin yerləri daha Instagramda vaqiyyətdə o qəd biləsinə tohin yaman zəd eləmişik ki da özü xəcalətliqdən çəkib zəd eləyəmir də dubarə onu zətikşar eləyəmməz də bir də o da İran dövlətinin siyasəti Azərbaycanın dayağıdır. Çox təşəkkürlər, sabahları Urmiyədə görüşürsünüz inşallah. Ətayi və İmam meydanında, Ətayi və İmam kəsiyində, təqatöyündə. Çox sağ olun. İndi isə Xalxaldan, bağışlayın, Urmiyədən sonra Xalxaldan işləyəcək, sonra telefonlara qayıdıb Ərdəbili alacaq. Urmiyə buyurun. Alo. Buyurun. Alo. Bəli, buyurun. Əhməd bəy, yorulmayasınız. Bəli, buyurun. Alo. Urmiyə buyurun. Yorulmayasınız. Xoş gördük sizi, buyurun. Var aldım.
Eşk olsun bu geyrete. Eşk olsun bu millete. Bu milletin kabağında Ermeni sahlidi. Rus da duranmaz. Rus da duranmaz. O aziz döktür dedi. Təcrübəm var. Əhməd bəy, mən də Banuşəstliyin yürü intizamiyam. Bəli. 15 il jandarmeri zamanı jandarmalıq eləmişəm. Bəli. Abadandan tutub, Dehlurandan tutub, Musiyandan tutub. Belə gəlmişəm Sənəndəcin dağlarından, Bukanın dağlarından, Divandərənin dağlarından. Bəli. Banuşə, 60 yaşım var. Amma indi ehzəs edirəm, bir də 30 yaşım var. Bəli, bravo. İndi özümdə yanı... Bu zatı tapmışam ki, vallahi deyə bilirəm, indi bir dənə 20 yaşında cavanın qudrətim verib Allah mənə. Təcrübəm də var, özümdə fərmandehliq eləmişəm. Andosun o Allahın təhliqinə, yəni indi ilə həman libasımı giyib hazıram, yəni xanavadanla xuda hafsıqda eləməmiş, özümü yetirəm Qarabağın mərzinə. Doğrudan eşk olsun bu millete. Hamısının əlindən, o dillərindən öpürəm. Yaşayın. Çok sağ olun, çok teşekkür ederim. Bizi de hissiyatlandırın. Var olun Əhməd bəy. Yorulmayasınız sizi de. Yaxşı, çok teşekkür ederim. Sağ olun. İndi isə biz əvvəl, mən demişdim xalxalı, amma əvvəl telefon olduğuna göre Ərdəbil alırıq, sonra WhatsApp'a keçirik. Ərdəbildən buyurun lütfen. Bəli, Ərdəbil buyurun. Salam Əhməd bəy. Alo. Alo. Salam Əhməd bəy, yorulmuyorsunuz. Əhməd bəy, mən əvvəldə bizim o əziz cavanlarımız ki şəhid olub, torpağımızın yolunda, vətənimizin, qanımızın, namusumuzun yolunda ki şəhid olublar, əvvəl onlara salam deyəm. Onların atalarına, analarına, bazılarına, kardeşlerine salam diyen. İkincisi, bizim Elham Əliyevdən bir tane benim xahişim var, temennem var. Bir məntəqə mərzimizden, biz Azərbaycanlılara ne pasport istedik, ne hesab, fakat desin ağa, o şəxslər ki istey vətənimizden, Azərbaycanımızdan difə eləyə, bu məntəqdən eləyə bilər gəlir. Onlar ki, əslahədən, zəncidən, baş atın, bilin, onların bu məsirdən yoldan gəlməyə imkanı yoxdur. Her vəsə amad yox vətənimizdən, dinimizdən, imanımızdan, bacımızdan, qardaşımızdan, namusumuzdan, toprağımızdan difə eləyə. Her moqə, her zaman o məntəqə, o yol, o qismət ki bizə deyilsən, oradan hazırıq gedək vətənimizdən difə eləyək. Azərbaycan birdir. Həmməşə bildi, nə şərqisi var, nə qərbisi, nə güney var, nə qüzey. Azərbaycan, Azərbaycandır. Məndən bu qədər təşəkkür edəyəm hamızdan. Yenə də salam ərz edəyəm bizim o əziz cavanlarımız ki, şəhid olub orada. Onların atanalarına, bacılarına, qərdəşlərinə, tamam vətənimin cavanına, qocasına, igidinə, uşağına. Öpəyəm onların əllərindən. Bu qədər məndən. Bilde sağ olun, teşekkür ederim. Sabah Şəriət Meydanında görüşürsünüz inşallah. Telefonlarımızı aldık, indi WhatsApp'a keçirik, sonra yine telefona qayıdacaq. Xalxal buyurun lütfen. Əvvəl Xalxaldı, sonra Zəngandı, sonra Güney. Xalxal buyurun. Salam Əhməd abi. Hoş gördük sizi. Alo, salam Əhməd bəy. Hoş gördük. Halın nəcür, yaxşısa. Çok sağ olun, mən teşekkür ederim. Sözü buyurun lütfen. Allah seni sağlasın, Allah Azerbaycan torpağını sağlasın, Allah sizi hepsi eləsin. Əhməd bəy, mən bu sizin bu Qarabağaza görə məcburdum. Mən bir dənə İranlıyam. Bəli, bu sizin bu təəssübünüzə, sizin bu vaqan bu mərdanı gücə ki bu sərzəminizin üstündə, bu vətəninizin üstündə varsınız, çox-çox xoşum gəldi. Nə qəd deyəsən, Allah eləsin, tamamı keçbərlər, tamamı o yerləri ki, bu cür sərzəminləri tutulubdur, işğaldadır, bizim qeyrətçüzü olsun. Əhməd bəy, mən də bu unvanı bir dənə, hətta istəsən sizin həmşəhriniz varam xidmətdə, varam bu ərsədə. Elə, məni qabil bilsiniz. Siz xalxaldansınız?
Xalxaldansınız. Bəli, bəli. Mən də Ərdəbil meşkindənəm. Yəni mən Bakıdan deyiləm. Yəni biz eyni yerdənik. Bakı da bizimdir, Təbriz də bizimdir. Fərqi yoxdur. Azərbaycanımız da hamısı. Təşəkkür eləyirəm sizdən. Əslən Türkoq, həm Zabanoq. Bəli, çox sağ olun, çox təşəkkür edirəm. Mənzul Türkoq, həm Zabanoq, həm Vətənoq. Nə cür olsa mən də Ərsədə varam, varam xidmətində. Nə cür olandan sonra. Sabahları Pəncşənbə günü saat 6 Ərdəbildə Şəriəti meydanında görüşün inşallah. Çox sağ olun, təşəkkür edirəm. Zəngana bağışlayın. Sağ olun, Güneydən sonra Zəngandan eşidəcək. Çox sağ olun sizi. Birinci Zəngandır, bağışlayın, mən qarışdırdım. Zəngan sonra Güneydən eşidəcəyik. Zəngan buyurun. Salam Azərbaycan. Xoş gördük. Salam Azərbaycana, salam Türk dünyasına. Fəqət həmşəhərlərindən istəyirəm ki, sabah saat 6-da Çarra Sədidə bizi tək qoymasınlar. Bağışlayın, Çarra Sədi həmin səbzi meydandır. Xeyr, Çarra Sədi Zəncanlar hamısı tanıyır. Çarra Sədi bir müşəxəsdir. Çünki səbzi meydan yazıblar, bilmirəm. Səbzi meydan yazıblar, ona görə dedim ki. Mən sizin eləmiz. Səbzi meydan, Çarra Sədi idi, amirədiz, ona görə mənim. Yox, səbzi meydan dedim. Çarra, Abrəsan, Təbrizdir. Amma səbzi meydan Zəncan. Zəncan səbzi meydanda olacaq. Mən təşəkkür edirəm. Bəli, mən həmşəhərlərimizin çoxu Azərbaycancıdır və məsələ Qarabağa deyil. Çox satılmalıdırlar. Hamısı əsəbidirlər. Və onlardan istəyirəm ki, sabah inşallah səbzi meydanda saat 6-da yığışaq və özümüzü görsədək Azərbaycana. Və öz təəssübümüzü Azərbaycana görsədək. Olun. Məndən bu qədər. Çox sağ olun. Var olsun Azərbaycan, sağ olsun Azərbaycan. Siz də sağ olun, təşəkkür edirəm. Təbrizdən, yox, Güneydən sonra Təbrizdən alacaq, sonra telefonlara qayıdacaq. Güneydən buyurun lütfən. Salam Əhməd bəy, bu axşamınız xeyir olsun. Əhməd bəy, biz hamımız ürəyimiz Qarabağdan döyünür. Biz hamımız sabah Təbrizdə, Urmiyədə, Muğamda, Parsabadda bu mənfur hükumətə əvvəl başda Çolağəli olmaqla ona sabit edir. Onlara Rusiyanın sayəsində Ermənistana biz sabit edəcəyik. Azərbaycanın dalında həmişə varıq, can verməcə, qan verməcə amadəyik. Kəfənimiz də amadədir. Bir dənə fəqət dəstur istəyirik. Həmlə verilə keçək Azərbaycana və səlam. Hamı şəhidlər bizim ruhu şad olsun, sizin dəyərli əzarım həmən qoysunuz. Təşəkkür xudarız. Çox təşəkkür edirəm, çox sağ olun. Təbrizdən eşidirik, indi Təbrizdən eşidirik, buyurun. Səlam. Bəli, xoş gördük sizi. Səlam, səsim gəlir Əhməd bəy. Bəli, buyurun. Səlam Əhməd bəy, səsim gəlir. Səsiz gəlir, buyurun. Səssiz gəlir, buyurun lütfən. Yorulmayasın, deyirəm sizlərlə tamam içidənlərə. Bəli, xoş gördük. Yorulmayasın, deyirəm sizlərlə və tamam içidənlərə. Həm şəhərlər, həm vətənlərdən istəyirəm bu məsələlə. Alo. Bəli, səssiz gəlir, lütfən buyurun. Bəli, buyurun. Kəsildi. Biz keçirik telefonlara, elə bil ki, əzizimizin xəttində kəsinti vardı. İndi telefonlara keçə bilirik. Güneydən eşidirik sizi. Güney, buyurun. Salam, Əhməd bəy. Xoş gördük sizi. Xoş gördük. Əhməd bəy, yaşasın Azərbaycan, yaşasın bizi Azərbaycan yenə. Çox sağ olun. Alo. Çox sağ olun. Buyurun. Bəli. Əhməd bəy, bu ermənilərlə döyüşməyə nə var, nədir gedə bilirik biz ora bəy? Yolu, zaman gələndə deyiləcək. Hələ ona tələsmirik, o da olacaq, o zaman deyiləcək. Hələlik təzahürat, piket, Azərbaycana dəstək, ermənini məhkum eləmək üçün, xiyabanlara tökülmək, hələlik işimiz bu olmalıdır. Mən çox təşəkkür edirəm sizdən. Çox sağ olun. Telefonları, hansını alın telefonları bilmirəm, amma tüm WhatsApp yazılıbdır. WhatsApp Təbrizdən 3. Buyurun lütfən.
Təbriz 3. Təbriz 3, buyurun. Əhməd bəy, mənəm. Bəli, buyurun. Salam Əhməd bəy. Xoş gördük sizi. Vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun, əzizim. Buyurun. Əhməd bəy, deyir ki, qaçqınlıq insana şərəfşan deyil. Ahnala çəhməhlə vətən qayıtmaz. Ağlamaq kişiyə yaraşan deyil. Göz yaş töhməhlə vətən qayıtmaz. Sən misli qılıncı öpəsən gərək. Düşmənin ininə təpəsən gərək. Cəsarət toxumu səpəsən gərək. Qorxaqlıq əhməhlə vətən qayıtmaz. Doğru. Bu yerlər öz yerim yuvandır deyib. Bu evandır deyib. Özünü öyməhlə vətən qayıtmaz. Yaşayın. Aldanma mərkəzin yalan sözünə. Şümşək ol başına, oxul gözünə. Dağın bu yüzündən o bir yüzünə düşməni sövməklə vətən qayıtmaz. Özündə kör oğlu dəri olsa, sözündə kör oğlu kəsəri olsa, gizində kör oğlu təpəri olsa, əmin ol ki, sən qayıdar vətən. Əhməd bəy, mən də bir Azərbaycanlı olaraq. Çox təşəkkür edirəm. Qarabağın yolunda hər dəqiqə ölməyə hazıram. Sabah mən də varam inşallah. Və inşallah o günü bayram tutaq ki, Azərbaycanın bu işğalcər, cinayətkar Ermənistanın qələbə günün birlikdə şənli edək. Sağ olun. Azərbaycanın Ermənistanın üstündə qələbə günü, Ermənistanı geri ötürmək günü. Çox təşəkkür edirəm. Təbrizdən nömrə 4, Təbriz, buyurun lütfən. Alo. Xoş gördük sizi, buyurun. Salam, Əhməd bəy. Xoş gördük sizi, buyurun lütfən. Yorulmayası Əhməd bəy. Çox sağ olun sizi, xoş gördük, buyurun. Var olasan. Əhməd bəy, biz də zəhvirdik ki, sabaha görə biz də varuq, xitməsi yox, inşallah. Sabah saat 6-da Abrəsan və ya konsulgərinin qarşısında. Görüşürsünüz inşallah. Hətm. Çox təşəkkür eləyirəm İnşallah. Sizə. İnşallah. Bəlkə də hər ikisində. Çox sağ olun, təşəkkür eləyirəm. İndi isə Meşkindən bir telefon alırıq Xiyovdan. Xiyovdan buyurun, sonra Ərdəbilə keçəcəyik. Xiyov, buyurun lütfən. Xiyovdan buyurun lütfən. Salam bütün Azərbaycan cəmadına yorulmayasın, Əhməd bəy. Çox sağ olun. Biz vətən aşıqıyıq, yoxdur başımız. Azərbaycana qurbandır canımız. Əhməd bəy, Meşkindən fəqət deyən asan biz hərəkət eləyəcək. Bizim fəqət yolumuzu göstərdən ki, biz ölməyə hazırıq. Qarabağ tərəf ərəbdir, gedir müdafiə hərəmə. Bizim müdafiə hərəmimiz Qarabağdır. Biz Qarabağa canımızı verməyə hazırıq Meşkindən. Fəqət deyən ki, Hasan hərəkət edəcək. Fəqət də burdan getirin İlham bəyə ki, bizi pasportsuz, filansız, bəhmansız yollasın bizi Qarabağa. Biz ora gedirik, kəfən giymişik, gedirik ölməyə hazırıq. Fəqət və fəqət bizə desinlər ki, Hasan zamanın fəqət desinlər biz hərəkət etməyə razıyıq. Yaşasın Azərbaycan, yaşasın Azərbaycanın bütün cavanları. Sağ olasınız məndən bu qədər. Çox təşəkkür edirəm. Mən əminəm ki, Qarabağın azadlığında cənubluların batalyonu çox böyük rol oynayacaq. Ona heç şübhəm yoxdur. Əminəm ki, icazə də veriləcək. Əminəm ki, o şərait də yaranılacaq. Onların heç birisinə şəkkim şübhəm yoxdur. İnanıram, inandığımı deyirəm sizə. Hələliksə biz təzahüratlara, ermənilərin bu cinayətinə etirazımızı bildirməliyik. Və bu özü də elə Qarabağa getmək istəyən, savaşa getmək istəyən Ərdəbilin, Təbrizin, Tehranın, Urmiyanın xiyabanlarında təzahüratla başlamalıdır. Ondan sonra biz gələcəyik. Ona heç şəkkim şübhəm yoxdur. Telefonlarımız çox olduğu üçün bilmirəm. Elə bil görünür ki, Parsabat ikincidir, Muğannan. Sonra Sulduzdan alacaq. Sonra qayıdacaq Oturuş və Təbriz WhatsApp-a. Əvvəl Parsabat, yəni Muğan, sonra Sulduz telefonda. Buyurun. Parsabat, Muğan. Muğan, buyurun lütfən. Muğan, buyurun. Muğandan buyurun. Bir daha Muğandan buyurun. Kəsildi. Sulduzdan buyurun lütfən. Sulduzdan buyurun. Yorulmayasın. Xoş gördük sizi. Gözəl. Tamam, Sulduz. Buyurun lütfən. Tamam, orada çalışanların hamısına salam ərz edirəm. Xoş gördük sizi. Buyurun. Və mən Sulduzdanam, pərişan. Gözəl şairimiz. Bir dənə şiir oxuyuram. Qəbilən də oxumuşam, amma yeridir bu şiiri oxuyam. Buyurun. Tüm gün çox yeridir. Buyurun.
Ey Mərdanə gə, şehrin adı Mərdanə gə. Ayıl qəflət yuxusunu tut qulağına gə. At yuxunu sən gözündən min atı meydana gə. Bəli. Zalimlər əlində xəstədir cismi canım. Heyvaz kimin dardayam, Koroğlu tək Mərdanə gə. Yığ başıyan dəliləri, hanına bir oğlanları, Kəhmisri bilindi, öldür yırtıcı heyvanları, Derya olsun, axsın çölə üçün halallı qanları, Aşıb daşıb səvrim mənim, sən də bu toğyana gəl. Sözü yox, sözü yox, gəlməqiyən bağlıdır həyatım mənim, Sən gəlməsən hətmidir, yəqindir məmatım mənim, Harda qalıb baba çatam, zatım mənim, Gözlərim intizar təkir, dalda çatamana gəl. Bülbül təkin nəfəsdəyəm, tamarzıyam güllərə, cavanlığım hesə getdi, qubar qonlu tellərə, ağlamaqdan gözüm yaşı dönü tellərə, qoyma zulmün gözümdə qərq olam ummana gə. Pərişanım, qoxma günən, de sözüyün aşikar, namətdən yardım istəmə, olma ondan sazıqar, həqqi göydə ulduz kimin saxlayacaq ruzıqar, yanan şəmin, yanan şəmin dövrəsinə, misli bir pərvana gə. Yanır kəmin dövrəsinə, misli bir pərvanə gə, sulduz əhalısından və tamam Azərbaycan millətindən gələh be-